Bir baxaq ikinci sujetə. Ayda, olub belə bir söhbət ki, sən xalan qızından ünsiyyət qurma, demirsən, xeyr, xalan qızından ünsiyyətim davam edəcək. Yox, gəldi, deyir ki, siz tərəfdən kim gəlsək, oğla deyirdi evdən. Əsas xala qızı adı çəkdi. Hə, Aysel adını çəkdi, eşitdim mən də. Onun nə var, nə var, bizi gəlir deyə. Hə, elə mənə zəng edir. Niyə deyirdi ki, o sözü? Qarqış qarqı deyirdi ki, gəlməz sözə, belə deyə, hələ deyə. Niyə də, niyə gəlməsin? Bizdən hamısı tək, onda deyək, hamısının acı gəldi. Adı deyir ki, anava kimi deyək, qoğula gəlməsin. Ana, adım qapıdan qoğulmaz ki. Ərin deyirdi? Yox, qaynanam deyirdi. Ərim eş demirdi. Ərim özü demiş ki, ananı, atanı adam qapıdan qoğulayıb, ərim özü demişdi. Sənə görə niyə Əhməd öldü? Mən də bilmirəm. Borcundan, yox, elə bir sakit insan, mənə xəstə bilibdir. Özü dedi, gidib səhə gəlib xəstəxanaya yaparacaq. Bəlkə nəsə olub, deyib, indi onlarda hər arvad arasında möhkəm xətrinə dəyər. Deyə, gülə, içib çayı, çörəngin, çıxıb gitdi, gidib siqaret alıb, deyə, qayıdıb gəlib işimi görəcəm, dedi. Həmin o son iki günü necə idi, əvvəlki günlərə? Səhə gidib, axşam gəlirdi. Belə danışmağı, gülməyi əvvəlki kimi idi, yoxsa? Qarşmırdı, ancaq yatırdı, gələn kimi elə içib, gəlb yatırdı. Evdə içmirdi. Evdə içmirdi. İçirdi əvvəllər içib, hə, içib. Evdə içirdi? İçirdi, əvvəllər. İndi harada içib gəlirdi? İndi dedi, kafədə içib gəlmişdi. O iki gündən... Kimdən oturub içib, bilmədin? Deyil, mən zəngi bir dəfə açdı, dedim, kimdən oturmuşsa belə, deyil, sən adlar neyin necədir ki, şıxı ilə adını soruşasın da. Oturmuşsan, deyib içirəm, deyəcəm. İki gecədə gəldi, üçüncü günü gəlmədi. Mən dedim, Nur aydım ki, kuluku ağzını nənə açsın, sən corabları yığ içinə. Bir də bir qışqırıq səsi gəldi, ay imama Əhməd. Ayaq yalın gördüm, baxa Allah haqqı. Gidib gördüm bu yunu, dedim, əlvi vurma, bir qışqırım əlvi vurma, əl izaqla yanında da belə dəmir xüsusunda içkili. O içkisini atası daxdı təbii ki, polis dedi ki, təbii ki, niyə daxdı, qoy qalsın orada. Dedim, əl vurma, bu ciddi üzündən skor gəldi, iki dəfə, üç dəfə. Xalalar da Allah şahidi, bu işte, ora neçə dəfə skor gəlibsə. Sonra öz qohumlarıma zəng elədim, bacısına zəng elədim, bacısı zəng elə momenti yalan deyə, bacısı paraxmarxı dedi, adın yaza bilməyir, mühücdəndə, malik deyəndə, heç mənə demək ki, uşaqları qoy Əhmədi yanına. Dedi, ay gəlində, sən bu yollardan yorulmadın, sən gecə gündüz bu yollardırsa. Lazım olsa, mən onu dindir. Təbilərəm ki, o sözü sən ona demirsənmi? Büyü gördüm, gittim gördüm, burnunu qənətində, bu yalan deyir, ağzını qıraq, ya cırılmamışdı, ya telefon yox idi, ya başında heç nə yox idi. Boğazında nə var? Yalan deyir, boğazında bak, bu yoğunluğu, şunul. Bir daha gidərim, sənə göstərirəm, harada var isə, boğazında. Burnu qənətlərindən sap-sarı su gəlmişdi, bir qolu şişmişdi, bir dənə mikey burasındaydı. Heç kinə, necə var, əqinində ax günlə səhər giyinib, əqinində cinşal var, köynə qədə məhməmişim, mən pasiyonu ona paşbaldır almışam. Anasından çox mən ona baxmışam. Dedim, bir dənə qızımdır, mən ona baxmışam. Bütün millət bilir ki, mən necə bu uşaqlara, qıza yezinəyə baxmışam. Başqa çıxıb gəldik, biz dağın polislər oraya girməyə qoymadı. Özündən gittik, mən belə dizlərimi atıb, istifa belə. İstədim, belə dizlərimi atıb yerə, ağlayayım, başımı üstündən şapbaşarıb çəkdilər mənə. Çatlar bacıma, bacımı qızına. Kişilər heyətdən çıxdı yuxarı, meyti təzə getirib qoymuşlar, işıq yanmırdı. Meyti qoyan kimi işıqları yandı. Balamı öz evinə getirib qoymuşlar. Özüm verdiğim avadanlığı üstündə idi. Bir dizlərimi belə atmışdım, çatdılar mənə. Orada kim diyanar? Kim diyanar orada? Həmin günü. Həmin günü. Meyti imkan vermədilər ki, biz onu üzün görək, biz orada bir ağlıya. Daldarı qayıtıb çıxıb gəldik, qırıb tükürdülər bizi orada. Belə iş olar. Valla belə iş olmaz axayətən. Hüzürə düşman nə gəlsə hüzürdən, toydan adam qoğulamaz. Bu qaynanadır, Rəyanadır, dağdır. Rəyan oldu adı? Reyhan. Reyhan. Reyhandır, Reyhan xanım çox sərt iddialar. Balam, balam deyir. Balam, balam deyir. Amma bir şey var ya, Amil müəllim. Mən diqqətlə qulağa asdım, burada dava bilirsən nəyini, güclülərlə zəiflərin davasıdır. Bu tərəf, qarşı tərəf, bab bu xanımın qudası. Zəifdir. Güclü tərəfdir. Bu zəifdir. Ben zəifəm. Və onu elə edirlər ki, istəyirlər ki, bu onsuz da bununki batıb. Zəif maddi baxımdan yoxsa mənəvi baxımdan? Biz güclü, yəni qadınla qadın arasında, biz maddi cəhəti demirik. O qadınla qadın arasında olan, qadınla qadınlar arasındakı onun elə mənəvi cəhətdən də güclü olmalıdır. Onun, bunun zəifliyidir. Çünki bir şey var, əslində. Əslində odur ki, bir bahanə tapmaq ki, günah kimdədir, anlayın mən, öləndə. Söhbət budur. Razı deyiləm heç. Bəli, razı olmasanız da, amma söhbət nədən gedir ki? Bəli, filan şey içib gəlirdi. Bu nədir, bu arvadlar axır vaxtlar, əl çıxıb getdi, içir. Bu içkini aşağılamayın, içkiyə nifrətlə baxmayın, içir.
Düzdür. Eğer seherden akşama kimi içirse... Anar müəllim, əzizim, necə yəni psikiyatrist baxmayın? Psikiyə necə yaxşı baxmaq olar? İçki bir mənalı pisdir. İçkinin müsbət tərəfi yoxdur. Mədəni içmək ayrı şeydir. Çərçivəni açmaq ayrı şeydir. Mən deyirəm ki, seherden akşama kimi içmək, ona deyirlər ağlamaq. İçkinin rahatça 50-100 gram içməyə hörmət mənasıdır. Ay Anar müəllim, mənim əzizim, mən sizin xətrinizi çox istəyirəm, amma bu fikrinizdən icazə verin, qətiyyən razı olmayım. Ümumiyyətlə, içkinin heç bir zərrəsinin də... Və düz deyirsin, amma mənim sözümü təkrarlamayın, öz sözünü deyin, buyurun. Bəli, heç bir, içkinin heç bir normal bir dozası deyilən bir şey yoxdur. İnsan həyatdan elə-belə normal halında zövq almağa bacarmalıdır. Normal halında xoşbəxt olmağa bacarmalıdır. Normal halında, belə deyim də, o içkili vəziyyətdə yaşamaq istədiyi müsbət hissləri yaşamalıdır. Çünki əslində içkidir, narkotikdir, qumardır, bula hətta çox yemək var, insanlar çox yeyir ki, ləzzət yaşasın. Onun hamısı müvəqqəti və saxta ləzzətlərdir. O boyda hürmətli Nizami Gəncəvi deyir ki, suyu da çoxdan içəndə zəhər dadır o da. Təbii də, bəsən gedib ağlayıb bir putulka, iki dənə putulka içəndə sən istəyirsən adam olasın. Elə mümkün deyil. Su da elədir. Nəfsin nə qədər çəkir onu içəndə. Baxın, elə şeylər var ki, onun miqdarı rolu oynayır sizlə razıyam su kimi. Amma elə şeylər var ki, onun heç xırda dozasıdır. Məsələn, kalium siyanidin dozası yoxdur ki, onun da qədərində içəndə insana xoş gəlsin. O qədərində də içmədən adamı öldürəcəkdir. Qadınların bir-biri ilə mübahisəsi həqiqətən də bir gənc oğlanın ölümünə səbəb olur. Oğlan, fikrimi bildirəm. Deməli, deyirlər ki, mənim balam, mən daha çox yanıram, mən daha çox əziyyət çəkirəm. O anan saçlarını gördünüz, qapqara şübə kimi idi. Çünki onun qızı, ana imkan ver biz danışaq, sonra siz danışaq. Gözləyin biz danışaq, sonra siz. Ananın saçları qapqaraydı. Təbii ki, o deyə bilməz ki, mənim anadan gəlmə saçım budur. Çünki, yox, müəyyən yaşdan sonra adamın saçları... Anan müəllimin 90 yaşı var, görür səsində ağır. Xeyr, elə şey yoxdur. Anan müəllimin 59 yaşı var. Müəyyən bir yaş. Siyasətə yol verməyin. Müəyyən bir yaşdan sonra insanın, qadınların da ən çox saçında rənglər ağar. Yəni, o, həmin o oğlu, o balam dediyi insan kürəkən öldükdən sonra başına kraskasını qoyub rahatlıqla. Başına daraq da çəkib çox gözəl. Çünki onun öz övladı yanındadır, ölməyib, o torpağın altında deyil. Ölən bu qadının oğludur. Hansı ki, gecələr 9 ay qarnında gəzdirib, gecələr yuxusuz qalıb ondan ötəri, yemiyib yedizdirib. Yəni, bugün oğlanları ərə gedirlər və dalınca deyirlər ki, anam... Oğlanları arvad alırlar, ərə gedirlər. Valla, deyir, dil çaşar doğru deyir. Ərə gedirlər və səhəri deyirlər ki, səhəri deyirlər ki, hə, anandan uzaq dayan mənim yanımda ol. Elə bax, o qaynanlar da deyir, mənim balamdır. Yəni, kısa olsaydı, o cür açıqlama verərdi mi kürəkənindən? Necə? Kürəkəni ananı atıb gedib onun yanında oturub da. Bunu deyin, hə, bununla razı. Ananı atıb gedib onun yanında oturub da və bu ananın əziyyətini... Hərdən mənə deyirlər ki, siz qaynanalıq eləyirsiniz. Hərdən mənə sual verirlər ki, qaynanalıq eləyirsiniz gəlinə. Çox adam elə bilir ki, mən bir əzazil... Ay ana, biz danışaq, sonra siz danışın. Bir əzazil bir qaynana, həmişə gülürəm, deyirəm ki, mən hələ o dərəcədə qocalmamışam ki, mən qaynanalıq eləməyə başlayam. Bu, ay ana, siz çox müdaxilə eləmişsiniz yəqin ailəyə, mən başa düşürəm. Oğlun da o çəkib sinəsinə, siz onu... Mən çəkib bizdən danışırdılar onlar. Onlar bizdən danışırdılar. Onlar başlayıb, olan nədə, bax görürsən, deyir ki, hərf bilməyən bacısı Türkiyədə oxuyur. Məni hərf bilməyən qızım Türkiyədə sual verə biləsə danışdıra bilərsiniz. Azərbaycan qızlarından 11 dənə imtihamı hamısını verib birindən kəsilib. Ana, bir dəqiqə, mən... Sən mənim qızlarımı atıldınız. Fatma xanım onu demir, deyir, oğlan çox yıxılmışdı o tərəfə. Sən oğluvuz, oğluvuz. O qadın deyir. Fatma xanım da o söz deyil. Oğluvuz, oğluvuz. Əməlli başdı, onların oğlu olub. Sizin oğluvuz olmuyor. Olmayıb, yox. Başa çürdünüz. Yeri gəlmişsən, yaxşı yadıma düşdü Fatma xanım. Davam eləyəcək, Tağım əlim buyursun. Amma xanım bura gələndə dedi, 4 il ərzində son 1 ildə 1 dəfə, 2 dəfə getmişəm. 1 ildə? 1 ildə. Amma 4 ildə münasibət o qədər də yoxdur olmayıb. Hər gün gedib gəlmişəm. Son 1 ildə olmayıb. 1 ildə hələ o xalası qızına görə dağlaşdım, mənə hər gün. Bax, oğlan neyin isə, bəzən neyin isə, buyurun. Fatma xan, mənim fikrimin girişini elədi. O, onun oğlu olub da, əzizim. Niyə biz də... Yox, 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 onun oğlu. Onun oğlu idi. Əgər səni atıb yeb ondan qalırsa, bu gün burada gəlib ona görə, ay, mən özümü öldürüm, saçımı yolum. Yenə öldürəcəm. Qadası, mən ümumiyyətlə həmişə günahı kişilərdə görürəm, səbəb də ki, bilirik də. Çünki kişinin imkanları daha geniş olur.
kişi fiziki cəhətdən güclüdür yeri gələndə, müəyyən indi uzaq görənlik falan, düzdür, qadınlar həssasdır, qadınlar detallara fikir verirlər. Amma kişi meşəni ümumi görür, ağacları tək-tək belə baxmır, ümumi deyir, bu meşədir. Yəni sizin oğlunuz, siz tərbiyə vermişsiniz, sizin həyat yoldaşınız tərbiyə verib, bir zəif bir oğul böyütmüşsünüz. Elə bir ki, evlənəndə bizim mental dəyərləri uyğun hamı bilir ki, qardaş, indi oğlan anasının qalmağı təəccüblü deyil, evin içində, ailənin içində, amma qızın anası qalırsa, bunlarla bir yerdə və oğlan anası ayrıca, artıq budur. İndi bu xanımdır, indi mən bilmirəm. Baxın, ola bilsin ki, siz müdaxiləni eləmək istəmişsiniz, getmişsiniz, gəlmişsiniz ora-bura, amma sizin oğlunuz da incimin, tam idarə olunan bir oğul olub. Sadəcə, sizin idarə etməniz biraz zəif olub, belə deyək də, olan ki, daha güclü olub. Qutardı ki, onun oğludur, ona görə narahat, ki, ay mənim oğlum, mənim oğlum, bəs onun oğludur. Hörmətli qoşunlar, bir şey var, amma gəl bunu unutmayaq. Qadının uşağı var, bugün ölüb o, düzdür, ölən oğludur. Mən bu dəqiqə bu anaya bəraət qazandırmıram, mən bəraət qazandırdığım bir yaxşı söhbətdir, güclü, zəif. O, onun oğlu zəif adam olub. O gücləyə gedib yavaşça atlanıb ki, heç ona bəlkə bir gün görsün. Bu ananın yanında olub, ola bilsin, bəlkə çörək tapmayıb, ola bilsin, araq tapmayıb və s. və s. Zəif damar kişidə nədir? Kişidə nədir? Mənim zəif damarım nədir ki, əgər mən içkiyə meyliyəmsə, alkoqolamsa, iraqa, nəşəm olamsa, kim orada mənə çörək verəcək, kim araq verir, mən ora getməliyəm. Söhbət, siz gecikmiş nədə? Siz ayrılmışsınız onda ki, uşaq yoxdur artıq. Bax, onda ayrılmışsınız. Sizin təkciriniz döyüb, əslində. Analarda bəzən belə bir xüsusiyyət var. Deyir, balamın səsi gəlsin, yaxşı nəfəsi gəlsin, harada olur olsun mənim üçün tərbi yoxdur. Sonrası da belə olur da, hə, Elmir müəllim? Bax, belə bir şeylər də var. Mən istəyirəm bir faktı da, məsələn, burada əyləşən ekspertlərimizin, ola bilsin, hamımız bunu izləməmişdə əvvəldən. Burada bir fakt var ki, bu rəhmətli anası ilə xeyli müddət imiş, heç danışmırmış, görüşmürmüş. Yox, yox, mənə danışıb, oğlum bir gün küsur qalmış. Demədin ki, bir il ərzində bir dəfə getdim, sonra son bir gün. Ayətəm, gəlinə görə gitmək. Hədə gəlinə görə, də gəlinə görə, oğlan, bəs deyil sözə gəlib çatır da bu. Bak, dörd dəfə somkənə gitmişəm. Gəlinin evinə, evinə getmir oğlan. Yox, telefonla da... Qaçısına gitmişəm, oğlum hər gün... Bir dəqiq sakit olaq. Telefonla danışmışsınız, sadəcə getməmişsiniz də. Düzdür. Son ildə 6 aydan bir gün. Qoy bir sakitləşdin, mən bir açıqlama verim. Bunların evləri ilə onların qaldığı yerin arasında bəlkə də 2 kilometr məsafə var. Qızın anası yıl uzaqda qalır. Nəinki bunlar? Yaxşı, oğlun gəlib 6 ayda sənə baş çəkibmi? İndi deyəcək, onların hamısını deyəcək. Fərəngiz xanım haqqında çox mühüm bir məsələ işitmişdim. Bir təşəkkürlər edim, elə soruşub sonra reklamlara çıxacam. Davam edək, növbəti sujet təqdim olunacaq, üçüncü sujet təqdim edəcəyim. Amma bir məsələ də var, yenə deyirəm, indi orada deyəcək, amma qoy indidən soruşum. Rəsmi qaydada, xaric edirəm, səmimi olun, Fərəngiz xanım, düzün deyin. O kişinin niyə polisə şikayət eləmişsiniz ərinizi? Bəli, bax, dedim, rəsmi qaydada, demədim söhbətdir. Dedim, rəsmi, eşdəndə dayanmışdım, fikir idi. Sonra soruşdum ki, konkret. Hətta oğlunuzun, bilməm, indi müddəti deyəcəm birazdan, kağızdan, gedib ərinizi polisə şikayət eləmişsiniz. Niyə? Niyə ailədə bu problemlər var? Deməli, təməl sizdən də başlayıb. Ailə problemli ailə olubdur, görürsünüz mü? Niyə olmuşdur? Qısa, çox istəmirəm. Niyə? Qonşumuzda toy vardı, qonşumuzda toy vardı. Mənim qardaşım rəhmətə girmişdi. Mən toya gitmədim. Yoldaşım da gitdi, yoldaşım da gitdi biraz içkili. İçkiçəndi o da. Biraz da içkiliyim. Biraz, yox, o biraz o söz. İçkiçəndi. Allah bilir, biraz içkiliyim. Heç mən Allah açıq etməsin, indi yoldaşınızın öz sujeti var. Tam başa düşmürəm, heç nə danışdıqlarını, amma yenə də bir... Biraz içkiliydi. İçkiliydi, gəldi, başladı mənə danışmağa. Belə oldu, həl oldu, fikrim gördə yoxdur, ürəkim... Mən yaralı adamam, o vaxtı da uşaqlarım ölüb, ancaq yadımda yoxdur, 2-3 ili söhbətidir. 2-3 ili söhbəti deyil? 2-3 ilində, hələ də. 1 il oldu. Yox, adam, 1 ildə uşaq olub o gəlinci. Yaş, niyə? İçki mübahisə olub? İçki oldu, qorxdum. Bu yaşda yeri polisə müraciət elədi. Polisə müraciət elədi. Qorxdum deyəndə, nə olar? Neçə il deyə bilirsiniz? Biz duyuq, mən səhəcə.
55 ildən olmuş, hə? Uşaqlarım 37 var, 30-cu. 55 illi yoldaşınız. 30, yox, 40 il, 40 ildən çoxdur. Yox, yəni 55 ildən. 40 ildən çoxdur evlisiniz. Yox, xan, 40 ildən. Bu 40 il ərzində dözdünüz, dözdünüz. İndi mi? Onu seçinləmədi ona. Pozdan qorxdum. Bildirdə sonradan ayrı bir məsələ olub. Neyse. Ay ana, mən sizdən yaşda balacayam. Ancaq mən bilirəm ki, mən öz düşüncəmdə deyirəm, mən biraz köhnə fikirli insanam da. Mənim düşüncəmdə, əgər bir ailədə qadın artıq polisin qapısını açırsa, o ailədə hansı birlikdən danışmaq olar? Qadın polisin qapısını açmaz. Nə ola, mən çox tanışdım. Dəxil nədir ki? Bəs qadınlar polisin qapısını açmayanda sonra o qadını öldürürlər. O şəbədən qonşunu şəbədən gətirirlər. Axı, bunun neçə illik həyat ömür gün yoldaşıdır. O buna nə edib ki? Fatimə xanım. Fatimə xanım. Çox hörmət edirəm sizə. Söhbət ondan gedir ki, qadın polisə üstüdür və düpbədül eləyir. Niyə? Bu çayxana söhbəti. Qonşuda o da dedikodu filan, aləm qarışacaq. Kişi bir köpüklü olacaq. Polis çağırır hörmətlə. Nə eləmirsən bilə? Bilət, hədə qorxu filan şey oturur yerində. Nəyi püstü gibi? Nəyi? Biz həmişə deyirik ki, bəli, cəmaatı yoldan tutub gətirmə mənim üstümə. Get polisə ver. Get məhkəməyə ver. Bəs bunun da azı getmirik. Biz burada arvadı qınırıq ki, 40 il ailə. Elə 41-ci il başlayıb səndə. Nə ola ki? Olur. Bəli, 41-ci ildə polisə verəndən sonra. Bəli, o kişilə necə orada necə yaşayıb o? Bəli, kanun tökərlər və sənin bir çıxış yolun var. O da polis. Kişi mənə heç nə deməz. Kişi abur adamdır, yəqin işlədim. Dedim, əlindən bir şey çıxar, nəvələrim var. Nə yanımda nəvə, o da nəvələri saxlamışdı. Onda polisə deyirlər. Kimə deyirdim? Atam yox, anam yox, qardaşım yox, bacım yox, kimə deməliyəm biz mən? Öldürürdü kişi sizi. Öldürmürdü, yox, niyə öldürədim? Mən çıxış qabım, mən çıxış qabım, ləmləm də, qorxurdum. Ay Fatima xanım, nə edib? O sizə nə edib? Şiddət göstərib. Nə iş görüb ki, siz polisin qapısını açmışsınız? Heç nə eləmirdi mənə. Polisə, heç nə eləmirdi, onda niyə polisə verir? Axı, işgəliydi, qorxdum. Suala dəqiq cavab verdi. Yəni, həmin an nə baş verdi ki, siz 102-ni yığdınız? Həmin anına başlayır. Qorxurdum, deyirdim, piyano olaydı. Abi, öldürəcəm. Anar müəllim indi qışqırır. Mən də oturmuşam yanında. Mən indi qorxum anar müəllim polisə verir. Amma elə qışqırsan qorxacaq. İndi sən toya gedmirsən ki, orada fikirli adamlar var, yoxsa 102-ni çağırır. İndi bu qadın özünü ifadə edə bilmir, amma orada nəsə olub ki, bu yetim insan. Deyərəm, yaxşı, baxarız ki, yaxşı, bir növbəti sücədə baxaq. Yenə də Aidə və Qaynana ana danışır. Baxaq.